Əgər bu adam deyirsə ki, bəli, mən namazım, orucum, zəkatım, həccim, ticaretim, dinin bütün əhkamları, məsələləri Hənəfi məzhəbindəyəm, hə? Belə deyirsən, deməli sən dinivi kimdən götürmüsən? Ya da Hənəfi alimləri, nədən belə məzhəbini götürür, təqlidin kralı sıxmayaq, çox gözəl. Onlar sən bu deyənləri deyiblər, Sual cevap. Deyiblər, deməyiblər. Yox. Gözəl. Bak, indi sən nə deyirsən? Bak, indi o dediyi söz var. Ha? Məsələn, de, filan şey deyirəm. Filan şey deyirəm. Aha. Mən sual verirəm. Dedim, İslam neçə əsirdir? Dedi, 14 əsir. Dedim, İslam 14 əsirdir, yoxsa 1 əsirdir? Dedi, 14 əsir. Dedim, İslam 14 əsirdir, yoxsa 10 il bundan qabaq yaranıb? Onda. Dedim, əxvan, bu deyilən şeylər var, ha? O filan məsələ, filan məsələ, filan məsələ. 10 il bundan qabaq var idi bu məsələlər. Bu qeynətlər bir dəttə. Var idi, yox idi. 10 il, 15 il, 20 il var idi, yox idi. Yox idi. Yox. Nə səbirli ol, axı. Var idi, yox idi. Yox. Yox idi. Və sən deyirsən ki, mənim bugün üzərimdə olduğum şey, haq İslamdır. İslamın özüdür. Ha. 10 il bundan qabaq bu yox idi da bunlar. Bu şeylər. İslam var idi. Bəs o olan İslam nə idi? Bizdir ağıllanmış. Qulaq as, ağlı qoy qırağa. Biz başqa planetlərə uçuruq. Uçursan, qulaq as. Başqa planetlərə uç, telefon, bunun dinlə nə adiyyat var? Mən sənə demirəm ki, səbirli ol. Mən sənə deyirəm ki, 100 il bundan qabaq aya uçmuşduq ya yox. Mən sənə deyirəm ki, 80-ci illərin axırlarında telefon çıxmışdı ya yox. İnternet 70-ci illərdə var idi ya yox. Mən sənə nədən danışıram? 14 əsr tarixi olan İslamdan. Bayandır. Neçə yaşı var? 50. Bayandırın 55 saat belə. Bax, uşaq belə. 50 il bundan qabaq İslam var idi. Var idi. Var idi də. O İslam var idi ya. O hansı İslam idi? O köhnələri düşündüyü. Ya, köhnələri düşündüyündən gelmir. Mən düşüncələrdən gelmir. Allahın dinindən gedir. Adamları qoy qırağa düşüncələr. Hər kəsi qoy qırağa. Var idi. Yer üzərində Allahın dini. Aha. İslam var idi, yox idi. Var idi. Cavabın səbirli ol, səbirli ol. Var idi, yox idi. Var idi. Bu insanlar və bu fikirlər var idi, yox idi. Yox idi. Deməli, bu fikirlər yox idi, amma İslamın özü var idi. Və salamdır. Bəs bir şey var da. Albani gəldi. Albani heç nə götürməyib. Çox hədisləri zəifliyini çıxartdı. Bu həmin hədis. Şeyx Albani dünyada olmamışdan qabaq var idi. Var idi. Albani özündən hədis uydurdu. Yox, dedi, amma zəifdir. Bu başqa məsələdir. Biz bundan danışmırıq ki. Onlar zəif deyil. Biz da... Yox, heç onları demirəm. Yox. Əxi, qulağa... Yox, gel-gedə heç nə zəifsə çıxmır. Şeyx Albani bu dini heç nə gətirməyib. Bir dənə, bax, 21-ci əsrdə, 20-ci əsrdə heç kəs şəriətdə bir dənə məsələ gətirə bilməz ki, 19-cu əsrdə yox idi. Meydan oxuyuruq. Bir dənə məsələ gətirilsin ki, 21-ci əsrdə din adıyla var idi, o 19-cu əsrdə. Aydındır, belə şey yoxdur. Söhbət ondan gedir ki, qardaş, əxi, müəyyən məsələlərdən biz danışmırıq. Bugün müasir bir fikri məsələ ortaya gələ bilər. Məsələn, süni mayalanma, icazəlidir, icazəli deyil. Müasir alimlər, yeni, çünki bu 19-cu əsrdə olmuyor, baxın məsələdir. Müasir alimlər öz fikrim, bunlar gedmir söhbət. Söhbət dinin özündən gedir. Bugün bunların təqdim elədiyi İslam, biz Ayşə anamız neçə yaşında evlənibdən danışmırıq, müəyyən. Bugün bunların yaşadığı, cəmaata təqdim və təbliğ elədikləri və İslam deyə, yəni cəmaata tanıtdıqları bu din var, ha? 19-cu əsrdə yox idi. Daha yaxşı. Qulaq as. Yenilənib. Update olub. Qulaq as. Yenilənməkdən gelmir. Sənin bugün təqdim elədiyin din 19-cu əsrdə yox idi. Və sən deyirsən ki, 19-cu əsrdə İslam var idi. Necə ola bilər ki, İslam var idisə, hə? Bu sənin olmayan şeyin onda nədir?
Cahillik hansı ki onlar da axı onlar da həmin şeydir. Deyir ki cahil idilərdir, bilmirdilərdir. İndi bizdir alimləşdirib bilirik. Qardaş, mən insanlardan danışmıram. Mən Allahın yer üzərində olan dinindən danışıram. Şəxslərdən danışmıram. Mən fikirlərdən danışmıram. Mən sənə deyirəm ki, qardaş, 19-cu əsrdə var idi Allahın dini yer üzərində. Yəni yer üzərində İslam var idi, yox idi. Müslümanlar deyir var idi əlbəttə ki. Yəni belə bir şey ola bilərmi ki, yer üzərindən hansı əsrdə yer üzərindən Allahın dini, yəni silinsin, yox olsun və sonra üstü belə bir şey. Çox gözəl. Bəs sənin bugün təqdim elədiyin bu İslam, hə? 19-cu əsrdə var idi, deyir, yox idi. Amma İslam var idi. Necə oldu bu? Sən özün deyirsən ki, mənim gətirdiyim İslam deyil. Niyə? Çünki deyirsən, 19-cu əsrdə İslam var idi. Bu fikirlər isə yox idi. Amma İslam var idi də. Deməli, sən özün deyirsən ki, mənim dediklərimin İslamın adiyyatı yoxdur. Özümdən nəsə bir dənə din gətirmişəm. Bu məsələnin birinci tərəfi. Bu məsələnin ikinci tərəfi. Bugün bu əqidədə, bu mənhəzdə olanlar, hə, Qurani fikrində olanlar, qardaş, hələ Türkiyənin özünü götürür və başqalarını. Mən namazı ona görə soruşdum. Onların hərəsi bir ağıldadır. Hərəsi bir ağıldadır. Hərəsi bir əqidədədir. Və hərəsi bir cür namaz qılır. Bayandır, həc barədə yeni əhkamlar zaddar. İndi mən sual verirəm. Əhsən, gözəl. İndi sual verirəm mən. Yaxşı, Quran bunları niyə birləşdirmədi? Məsələ bundadır. Və hərə bir cür namaz qılır. Yəni, məsələ bundadır ki, bizdə də belədir, bizdəkilər də var axı. Ələskərin cəmatı var, ha. Qur'anidir, Qur'ani deyil. Zorunlu. Hə. Bu olan fərqlidir. Axı, fərqlidən gedmir, söhbət. Mən də bilirəm fərqlidir. Və sən deyirsən, bunlar onlardan fərqlənir. Bunun niyə görə dedin? Çünki bunların bəzi qaydaları deyil, hədisdə. Qardaş, nə dəyişdi? Mən bundan danışmıram. Kökə qayıt. Əsil mənbə nədir? Quran. Quran başa düşmək. Yaxşı. Biri Qurandan çıxarıb ki, mən peyğəmbərəm. Biri başa düşür. Biri Qurandan çıxarıb ki, namaz Azərbaycanca qılınmalıdır. Biri Qurandan çıxarıb ki, rükuya gedəndə bir dənə səcdə eləyirsən, rükuya gedəndə əlləri bağlayırsan, dizbə qoymursan. Yəni, nə gəldi istədiyini Qurandan çıxarıb. Bayandır oradan istədiyini çıxarıb. Yəni, hamı Qurandan istədiyini çıxarır. Hamı haqdır. Hamısı da bir-birlərini rədd eləyir. Necə, bu nə dindir? Hə? Yox, bizə necədir? Hətta fikir ortaya atanda belə. O fikir ortaya atmaq naminə yox. Ağılın. O məntiqli fikir. Zöhr namazı 4 rükətdir, niyə görə? Deyirəm, yaxşı, 6 rükət olsaydı, yəni də sual verəcəkdim də, niyə görə? Nə dəyişəkdi? İndi deyirəm, bu məntiqli sualdır, məntiqsiz. Yəni, sual... Ona görə hər verilən suala cavab verilmir ki, sənə sual verilir, məsələn, nəsə iddia, sənə birinci bax görələn verilən sualda bir məntiq var. Zöhr namazı 12 rükət olsaydı, yəni də sual verilməyəcəkdi. Yəni, bu sualın nə mənası var? Məsələn, deyir, Allahın nə ehtiyac var idi, şey, nədir o? Adəmi, həvvanı Adəmin qabırqasından yaratdı. Niyə görə? Allah gücü çatmırdı, şey. Yaxşı, Allahın nə ehtiyacı vardı ki, Adəmi torpaqdan yaratdı? Onunla baş, uşaqlar niyə Allahın nə ehtiyacı? Allahın, yaxşı, Allahın nə ehtiyacı var deyə ümumiyyətlə insanı yaratdı. Allahın nə ehtiyacı var deyə elə insanla, kişinə, qadını yaratdı, birləşdi. O qədər belə mənasız suallar vermiyorlar ki. Hansı ki, bu sualların əsas onlarda problem nədir? Sünnəni inkar edirlər. Onlar sünnəni inkar edirlər, o boş bəhanələrdir. Sünnəni inkar edirlər. Sünnəni inkar etmədə onların dəlilləri nədir, əsasları nədir? Ağla batmayan şeylər. Hə? Necə çox qarışqa söhbət isə. İnşaat sahabilər də gətirir, o münafiqlər zəhər. Yox, o demirəm, axı. Bax, sünnə, axı, sünnəni inkar etmədə onların metodları var. Həmin metoduna yanaşsa, Quran da inkar eləməz. Ancaq ağla sığışma şeyləri. Yox, təkcə ağıl məsələsi deyil axı. Orada onlar sünnəni inkar edir.